Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı şəhəri Səbail rayonu Badamdar qəsəbəsinin 16-cı və Tofiq Məmmədov küçələrinin nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Bu barədə Pravda Azı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən məlumat verilib. Belə ki, 17 oktyabr saat 09:00-dan 19 oktyabr saat 20:00-ədək həmin küçələrdə təmir işləri aparılacaq. İşlərin aparıldığı müddət ərzində iş aparılan zolaq üzrə nəqliyyat vasitələrinin hərəkətinə isə məhdudiyyət tətbiq ediləcək. Sürücülərdən aparılacaq təmir işlərinə anlayışlı yanaşmaları, öncədən hərəkət istiqamətlərinə uyğun alternativ yollardan istifadə etmələri, qeyd olunan tarixlərdə təmir işlərinin aparıldığı ərazilərdə hərəkətdə olarkən diqqətli olmaları və yol hərəkəti qaydalarına riayət etmələri xahiş olunur.